Salam, hər vaxtınız xeyr, gözəl SNTV izləyiciləri. Mən Maksud Mahmud, həmişə kimisinin qarşınızdayım. Ayın 5-i may 2021-ci il. Artıq müqəddəs Ramazan ayının sonuna yaxınlaşırıq. Allah Taala cəmi oruç tutanların orucunu qəbul eləsin. Allah Taala namaz qılanların namazlarını qəbul eləsin. Namaz qılanın da, qılmayanın da, oruç tutanın da, tutmayanın da Allah Taala evlərindən ruzunu bərəkəti əskik eləməsin. Həmişə uşaq səsi, həmişə sevinç səsləri, neyniyim, nə tər edim, haradan tapım, onu fikirləşməsinlər. Hə, əzizlər. Mən bu günləri bir vacib şeyə toxunmaq istəyirəm. Yəni ki, sizlər də gördünüz. Eşitdiyimə görə, Leyla Əliyeva Moskvada iftar süfrəsi verib. 1000 nəfərə. 1000 nəfərə. Gözəl tədbirdir. Mən bu tədbiri alqışlayıram. Nəyi? İftar süfrəsi verməyi. Amma ortaya özüm-özümdə bir sual çıxardıram. Yəni, bizim Azərbaycanda bütün məscidlərimiz açıqdır. Bütün ziyarət ocaqlarımız açıqdır. Hamının qarnı toxdur. Azərbaycanda mən gəldim ki, bəlkə də bu bir ayda Əliyevlərlə, Paşayevlə necə gedib Moskvada. Orada da müsəlman qardaş bacılarımız var. Orada iftar süfrəsi verincə Azərbaycanda verməkləri daha ofsanata düşərdi. 1000 nəfərə orada iftar süfrəsi açınca elə bir Bakıda elə 1000 nəfərə yardım eləsəydilər. Vallahi o hər şeydən yaxşı olardı. Ortaya bir sual çıxır. Görəm Moskvada mən belə başa düşmüşəm ki, belə özüm-özümdə, bəlkə də səfəmsə üzr istəyirəm bütün izləyicilərdən. Mən özüm-özümdə fikirləşirəm ki, iftar süfrəsi nədir? Oruç tutan adamları süfrə açıb, yəni iftarlarını müqəddəs bir o süfrədir. Və kasıbları dəvət edirsən ki, qoy kasıbların qarnı doysun. Bu bir ayda qoy bu aclıq nədir? Bu imkanlar, oruçlanlar bilsin ki, kasıblar nələr çəkirlər. Leyla Əliyev, Bakıda bəlkə 1000 yox, milyonlarla bu Ramazan ayı qarnı az olan ailələr var. Nəinki gedib Moskvada onu verincə, Bakıda əvvəl vermək lazımdır. Əvvəl evin dörd tərəfi, sonra kənarı. Mən o şəkilləri göstərəcəm sizə, mən bunu gördüm. Belə özüm-özümdə fikirləşdim ki, Ya Allah, mücəl bizim, sizlərə istəyirəm, göstərəm, əzələcək, burun baxın. Həmin Moskvada, məsciddə özdə, göstərəcəm sizə. Məsciddə Leyla Əliyevanın təşəbbüsü ilə, Leyla Əliyevanın təşəbbüsü ilə iftar süfrəsi verilir. Bir saniyə. Bu üçüncü şəkil. Buyurun, əzləyəcək. Baxın, bu üçüncü şəkil. Və mənə ən əsası bir şey maraqlıydı. Görüm, o qalıbsa. Buyurun, bu da Moskvada, məsciddə. Deməli, belə çıxır ki, Moskva, Allah bilir. Mən deyərdim ki, mən deyərdim, məscidin qapısı açıq, hamı iftar süfrəsinə. Leyla Əliyevanın təşkil edir, iftar süfrəsində gedir. Bu necə olur? Moskvada, bəlkə də Azərbaycanda belə götürək də 10 milyon indi keçən ildirlər. Belə saymaq lazımdır. Mən yəni Moskvada elə bir dəfə 2 milyon bir gündə gidir, 2 milyon çıxır bunu statistika göstərib. Götürsəm bir 25-30, nə bilim, 40 milyon alır. Yalan deyərim yenə, adam olar. Orada pandemiya yoxdur, amma Azərbaycan məscidlərinə gedib orada oturub. Bu bir ayı iftar süfrəsi açsaydı, ora gəlib bir loxma çörək yiyənlər pandemiya tutulardılar.
xəstələnər də. Maskada olmaz amma, maskada elə şey tarixi bu ola bilməz. Görən bu maskada iftar süresi verməklə bu Əliyevalar, Leyla Əliyeva necə düşündü onu verdi? Görən Leyla Əliyevanın yaşadığı Azərbaycanın mərkəzi olan Bakı şəhərdə, hələ mən Bakıdan danışıram, və yaxud bütün bölgələrdə hamının qarnı toxdu mu? Görən o iftar sürəsindəki Moskvada yığışıb gəliblər, ha? Ay Allah, şək eləmirəm, yaxşılarından uzaq. Orada gəlib dualar oxuyub Allahın yolunda, orada iftar sürəsi eləyib, yaxşılarından, bir çoxlarından uzağa, görən axşamlar Natasha yanında yev yatanlar olacaq ya yox, Maşanın, Natasha'nın, Yulianın, bax bunu nəzərə almaq lazım idi. Mən hamısı şamil önəmərəm, birdən mənə irad tutarlar, qətiyyən yox. Amma Moskvadır, yəqin ki, bir çoxlarının ailəsi orada, şey, Abrusevşi, Rustaşıblar, gedib Ruslarla ailə qurublar. Bax, bunu da bir fikirləşmək lazım idi. Əvvəl evin içi, sonra kənarı. Nə ikinci Qarabağ döyüşlərində, nə şəhidlərimiz üçün açaylar da bir ehsan sürəsi verəydilər, eləmədilər. Bu şərəfsiz oğra şükür, nə şəhidlərimizin başda generalımız Polad Həşimov olmaqla adı bir 19 yaşlı əskərimizin üzründə iştirak eləmədi. Eləmədi də. Özünü yuxarı tutdu. Allah Taala onu vuracaq, çox tezliklə vuracaq. Heç olmasa bu müqəddəs Ramazan ayı məscidləri açıb iftar süfrəsi verəydi. Onu da eləmədi. Ancaq məscidlər açı olanda bir gün iftar süfrəsi verirdi. O da İlham Əliyev gələndə öz qarnı yekə əsabələri ilə. Yəqin ki eləməz. Dünənləri səhv eləmirəmsə, bu ya Lerikdə mi oldu, ya yardımlıda oldu mu? Rayonları səhv eləyərəm, Canıb bölgəsində. 57 yaşlı molla girib əsgər anasına təcavüz eləyəndə, zorlamaq istəyəndə, arvad qışqıranda onun boğazını bıçaqla kəsən həmin o molla. Əlbəttə ki, elə mollanın dininin başında Allah şükür kimləri duracaq və əlbəttə ki, helələri nə bilir, kasıb nədir, helələri nə bilir, iftar süfrəsi nədir, helələri nə bilir, Quran nədir, helələri nə bilir, müsəlmançılıq nədir. Əgər bunlar elə şeyləri başa düşsəydilər, elə şeyləri, Allah şükür gərək, doğru din, Qafqaz Müsəlmanları İdarəsi, din bütün dövlətdə prezidentə eyni səviyyədə olan bir strukturdur. Mən deyərdim ki, Şeyx İslam o vəzifə prezidentdən də üstün bir vəzifədir əsr müsəlman dövlətlərində. Amma necə ola bilər? Azərbaycanda Zaqafqaziya Müsəlmanları İdarəsinin şeyxi bilinmir 6-7 aydır hara çıxıb aradan. Yalandan dillər xəstədir, Rus patriarxı ilə şəkil çəkdirir. Yalandan deyək ki, belə canı ağrıyır. Canı ağrıyır, mavinlərin var, göstəriş verir. Ay şərəfsiz, ən müqəddəs ayımızdır bugünkü gün. Dövlət baxmır. Heç olmasa sən bax, bilirsən, niyə eləmirsən? Çünki həmin o qara qutlar var, nəzir qutları. Məscidlər bağlıdır, pul yığılmır. Öz cibindən də pul xərcləmək istəmirsən. Kiməsən o pullar yığılır, pulun nə vergisi, nə açotu, nə uçotu, indiyənə kim olub, o pullar hara gedir, bir səndən soruşan olunmu, ay şərəfsiz şeytan, şükür, bu pullar hara gedir. Bəlkə o məscidin hesabına ildə 5 dənə demirəm, 3 adamı oxutdurmuşam xarici ölkələrdə. Deyərdik, hə, oxutdurub onun hesabına, onun bütün yol xərcini, oxum xərcini, onun bütün
İnstitut başa vurana kimi Avropada, Amerika'da, Asya ölkəndə ildə bir 3 dəfə yox, heç bir nəfəri elətdirmisən. Bəlkə o məsciddə yığılan nəzrin pulları ilə hansısa bir barmağınızı qatlayın, bəlkə bir şəhid ailəsinə, bəlkə bir qaziyə, bəlkə bir imkansıza ev alınıb verinib bu neçə illərdə. Bəlkə o nəzir qutusu ilə yığılan pullarda hansı bir xəstə uşaqlara, mən uşaqlardan danışıram, xəstə uşaqlara yardım olunub. Hansı bir qaziyə bir oradan pullar verilib ki, gelin bunun müalicəsinə protez ayaq mı, protez qollar mı alın verin. Hansı olunub? Heç biri. Bax, Leyla Əliyeva. Bəli, yaxşı təşəbbüsdür. Orada da müsəlman qardaş bacılarımızdır. Amma əvvəl evin içini doyuzdurmaq lazımdır. Əvvəl Azərbaycan, biz hələ bu yaşa gəlib çatmışıq, 51 yaşındayım mən. Azərbaycan xalqının bu durumunu biz heç vaxt görməmişik. Aclıq, bahatçılıq, rəzalət başalıb respublikada gedir. Ancaq sizin klanlar dolanır. Ancaq Əliyevlər, Paşayevlər dolanır. Ancaq onların yanında olan şakallar, bu nazirlər, bu məmurlar dolanır. Bəs bizim xalq, biz gözəl xalqdır. Siz bizi niyə belə vurursunuz? Mən baxdım o, elə də məcidi açıb qapısını göstərirsiniz. Başa düşmənim, Rusiyadakı məcidlər, məcidin hamısına qurbu olun. Əsil müqəddəs olunan yerdir. Bizim Azərbaycanın məscidləri yox. Niyə açmırsınız məscidləri? Niyə? Nədən qorxursunuz? Nədən? Bugün görürəm bir tələbə qız aksiya keçirir inüstlara qarşı, nəsə haqsızlıq olub, yüzlərlə polis gəlir. Siz bilirsiniz məscidlərinə qorxursunuz açmağa. O bir kino var, yaxınlaşır, məscidə namaz qılırlar. Azərbaycan kinosu səcdə gedəndə deyir, mənim adım Əlmərdandır, bu silahı ötürür inqilab eləmək üçün. Bax, siz onlardan qorxursunuz. Amma qorxmayın. Çünki həmin o Allahın evində elə bir gətirib, qurban olma Allahın evində o məscidlərimizə, o ziyarətgahlarımızə, elə bir mundarı gətirib onu tutdurmuşuz ki, o kinodakı söz var, mənim adım Əlmərdandır, bu silahı ötürür, revolusiya eləmək üçün. Elə şey ola bilməz. Mümkün deyil Azərbaycanda. Bax, Leyla Əliyeva. Adam Abidnayı təhsil edir də. Nə qədər, bir də görsən, palatqalar var idi. Allah Allah şükürün başına daş salsın özü boyda. Bir üzür olanda nə qədər kasıb küsüb yalandan qohumadı ilə gəlib o palatqa. Yoldan keçən adamlar var ki, acılar bilirlər, filan məhəmə başına görmüşəm, görmüşəm bunu. Filan məhələdə üzürdü. Bir də görsən ki, bilirlər vidindən sonra kasıb gəldi, qırağda oturdu bir 3 nəfər, 5 nəfər. Qanını doydurub gedirdi. Əsr ofsanat odur. Heç tanımayan adam palatka qururdu məhəlləsində, evlərdən uzaq. Üzrü düşürdü. Bu eysan verən vaxtı görürdüm, 5 nəfər, 3 nəfər. Elə bir məclis olmayıb ki, bəlkə sizlərin evlərindən uzaq əzləyirsən. Elə bir məclisiniz olmayıb ki, gəlib oradan gəlib, bu kimdir, bir məşri yoldan keçəndə girib yəqin qanını doydurur da. Bunun da qabağını aldın sən şeytan şükür. Şadlıq evi kimi təcəbbirin yanında otel elə bir tikdim. Birinci mərtəbə, ikinci mərtəbə, üçüncü mərtəbə mərasim zalları. Bəlkə mən düz demirəm, yalan deyirəm. Deyirəm də, Maksud Mahmudov, yalan deyirsən. Məni təqqir eləyirsən. Belə də olmaz da. Ayıbdır, vallah ayıbdır. Bu 12 ayın ən müqəddəs ayı. Quranın nazil olan ayı. Sizlər əgər bu kasıbların Azərbaycanda bu kasıbların bir ay nə idi ya? Bir ay, yəqin ki, saldız ortaya bu pandemiyanı, biri bir məhəlləsində bir dənə palatka qururdu, hamımız görürdü da oruclu vaxtı şəhərdə, biri bir dənə məhəllədə palatka qururdu, iftar süfrəsi verirdi, biri bir dənə kafedə iftar süfrəsi verirdi, biri mən nə bilim, evində çağırırdı bir 10 nəfər iftar süfrəsi verirdi, biri mən nə bilim, hamı görünürdü, bu ayda mən gəldim, kasıb adamlar iftar vaxtı tox gedirdi, oruç tutmayanlar da tox gedirdilər. Çağırırlar, dilay gəl buna, o süfrəmdə otur ki, mənə. Sizlər millətimizi qıran kimi, sizlər dinimizi də tapdaladınız, imanımızı da tapdaladınız.
Bax sizlər bularsınız. İndi otur Leyla Əliyeva, gör 1000 nəfəri Moskvada mı iftar süresi vermək yaxşı olardı, of sanata düşərdi, yoxsa Bakıda heç olmasa bir ayda məscidlər açıq olaydı. Hər gün gəlib bir 500 nəfər qanını doydurardı. Bax mənim sözüm budur. Mənim sözümdə irad tutmayın. Oturun fikirləşin ki, bu izləyicilər, mən nəyi səhv deyirəm? Mənim bütün çıxışlarım ancaq həyatı çıxışlar olub, ancaq xalqıma lazım olan çıxışlar olub, xalqımın problemi ilə olan çıxışlardan olub. Mən indiyənə kimi nahaq danışmamışam. İndiyənə kimi açın hansı videolarıma baxın, hansında bir çıxışlarımda səhv varsa, yalan varsa, buradan komment yazın ki, Maksud Mahmudov yalan deyirsən. Mən belə aşağıda aralı olan adam olmuşam. Mən ancaq bugünkü gün bizim dövlətimizin, Azərbaycanımızın bölgələrə bölmürəm. Hamısına qurban olum. Sırf problemlərindən danışıram. Sağ olun gözəl Hüseyin TV izləyiciləri.